Bize v vektorunun x, y'e beraber olduğu deyilir. Ama x ve y'in kıymetleri verilmir. Sadece x komponentinin x, y'in de y olduğu deyilir. Bu vektorun uzunluğu 5'e beraberdir. Bura kadar her şeyi başa düştüğünüzü eminim. Aşağıdaki cümleleri tamamlamak için boşlukları doldurun. Bize deyilir ki W vektoru. Aslında burada vektor sözünü yazmaya ihtiyaç yoktur. Onun üstünde ox işareti var. Bu onsuz da bunun vektor olduğunu gösterir. W vektorunun komponentleri 3x ve 3y'dir. Demeli bunun x komponenti V vektorunun x komponentinin 3 katıdır. Həmçinin onun y komponenti de V vektorunun y komponentinin 3 katına beraberdir. Burada y əvəzinə 3y'dir. Burada ise x əvəzinə 3x'dir. Mahiyyətcə W vektoru V vektorunun 3'e vurulmasına beraberdir. Deməli, bunun uzunluğu V vektorunun uzunluğunun 3 katına beraber olacaq. Əgər V vektorunun uzunluğu 5'dirsə, W vektorunun uzunluğu 15'e beraber olacaq. Bunun uzunluğunun 3 katına beraber olacaq. Burada deyilir ki, Z vektorunun X komponenti mənfi 2X'dir. Onun Y komponenti isə V vektorunun Y komponentinin 2 katı, yəni mənfi 2Y'dir. Z vektorunu mənfi 2 vur V vektoru ya da V vektoruna skalar olan mənfi 2 ilə hasilə kimi düşünə bilərsiniz. Bu demektir ki, Z vektorunun uzunluğu V'nin mənfi 2 katına bərabərdir. Amma yadda saxlamalısınız ki, uzunluq hər zaman müsbət olur. Mütləq qiyməti yazdıqda həmişə müsbət işarə ilə yazırıq. Dediyim kimi, onun uzunluğu haqqında danışırıq, istiqaməti haqqında yox. Burada mənfi işarəsinə fikir verməyəcəyik. Bu mənfi işarəsi bunun istiqamətini dəyişəcək. Buna birazdan baxacaq. Əgər onun uzunluğunu bilmək istəyiriksə, bizə 2-ni bilmək kifayət edir. Bu V vektorunun uzunluğunun 2 katına bərabərdir. Bu 2 vur 5-ə, yəni 10-a bərabərdir. Yuxarıda göstərilən hər bir vektoru 10-a bərabər ola biləcək bir vektorla uyğunlaşdırın. Uzunluğu kiçik olan vektor V vektoru olacaq. Digər 2 vektoru V vektorunun modulu birdən böyük tam ədədə hasili ilə tapmışıq. Deməli, onlar daha uzun olacaq. Qısa olanı budur. Bu, ən qısa vektordur. Deməli, bu bizim V vektorumuzdur. İndi isə W vektoruna baxaq. O, V vektorundan 3 dəfə böyükdür və istiqaməti eynidir. Bu, sanki 3 dəfə böyükdür. Təxminən 3 dəfə böyük oxşayır. İstiqaməti də V vektoru ilə eynidir. Z vektorunun uzunluğu V-dən 2 dəfə böyükdür. Amma onu mənfi ilə vurduğumuza görə o əks tərəfə istiqamətlənəcək. Buradakı Z vektoruna oxşayır. Bu bənövşəyi ox qırmızı oxdan 2 dəfə böyük görünür. Bundan əlavə o əks tərəfə istiqamətlənib. Məncə bizim cavablarımız düzgündür. Gəlin əlavə bir nümunəyə baxaq. Bunu edək. Yenidən V vektoru verilib. Onun uzunluğu 10'dur. Burada deyilir ki, aşağıdakı cümlələri tamamlamaq üçün boşluqlara doldurun. Burada W vektorunun komponentləri V-nin komponentlərinin 5-də 1-nə bərabərdir. W vektorunu V vektorunun 5-də 1 ilə hasilə kimi də başa düşə bilərik. Deməli, W-nun uzunluğu V-nin uzunluğunun 5-də 1-nə bərabər olacaq. Onun 5-də 1-i 2-yə bərabərdir. Z vektoru V-nin 5-də 3 katıdır. V vektorunun komponentlərini 5-də 3-ə vururuq. Bu vektorun 5-də 3 ilə hasilə deməkdir. Deməli, Z vektorunun uzunluğu V vektorunun uzunluğunun 5-də 3-ü olacaq. Onun 5-də 3-ü 6-ya bərabərdir. Deyilir ki, yuxarıda göstərilən hər bir vektoru ona bərabər ola biləcək bir vektorla uyğunlaşdırın. Burada olan ən uzun vektor V vektorudur. Deməli, bu V vektorudur. Ən qısa vektoru isə W vektorudur. W vektoru V-nin uzunluğunun 5-də 3 hissəsidir. Bunun uzunluğu 10'dur. Bunun uzunluğu onun 5-də 1 hissəsidir, hansı ki 2-yə bərabərdir. Bu isə onun 5-də 3 hissəsini oxşayır.
Uzunluğu 6'ya bərabərdir. Düzgün cavab oxşayır. Tapdığımız cavablardan qane oldum. Ümid edirəm ki, bu video sizə bu tipli nümunələri həll etməkdə kömək edəcək.